Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bakı şəhərində baş vermiş qətl hadisəsinin üstü açılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Belə ki, dekabr 10-da saat 21:00 radələrini Suraxanı rayon sakini Allahverdi Mirzəyevin odlu silahla öldürülmüş meyiti onun Hövsan qəsəbəsindəki evinin həyətində tapılıb. Suraxanı rayon polis idarəsinin əməkdaşlarının apardığı intensiv əməliyyat axtarış tədbirləri nəticəsində qətli törədən şəxs isti izlərlə yaxalanıb. Bu mərhumun yaxın qohumu qaynı Tariyel Qurbanovdur. Tariyel Qurbanov istintaqa təhvil verilib, Allah rəhmət eləsin, amin.